Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Hər kəsi salamlayıram. Bugün az zamanda hazırlaya biləcəyiniz çox dadlı piroq hazırlayacağım. Öncə 2 ədəd yumurta və 1 stəkan şəkər tozunu ağarandik çalırıq. Üzərinə yarım stəkan duru yağ və 1 stəkan süd əlavə edib qarışdırırıq. Sonra 1 paket vanil, 1 paket qabartma tozu və 1 xurə qaşığı nişastı əlavə edirik. 2 stəkan unu hissə isə əlavə edib qarışdırırıq. Zövqə görə 12 ədəd qaysı və 1 stəkan kişmişi 5 dəqiqə isti suda isladıb quruduruq. Üzərinə 1 xurə qaşığı un əlavə edib qarışdırırıq. Xəmirin üzərinə əlavə edib 200 dərəcə isidilmiş sobada 45 dəqiqə bişiririk. Və piroqumuz hazırdır. Hazırlanması asan və çox ləzzətli piroq alındı. Bişirəcək hər kəsə nuş olsun. Yeni videolardan anında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağlıqla qalın.